Salam dəyərli kanal izləyicilərimiz, Xırdan şəhərində tam mərkəzdə Heydər Parkının qarşısında Abşeron City yaşayış kompleksində 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşən yeni bir mənzilimiz satışa çıxarılıb. Mənzilimiz 2 otaqdan 3 otağa düzəlmə bir mənzildir, yeni təmir olunub, gördüyünüz kimi çox keyfiyyətli təmiri var. Bura mənzilimizin qonaq otağıdır bu formada. Pərdəsi lüsturna kimi quraşdırılıb. Bura mənzilimizin mətbəxidir. Çıxıb sizi digər bir otaqlarımızla tanış edim. Mənzildə qaz, su, işıq daimidir. Heydər Parkının tam qarşısında yerləşir. Bura mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi çox gözəl təmiri var. Çox sövqlə təmir edilib. Bura mənzilimizin digər bir yataq otağıdır. Fərqli-fərqli divar cihazlarla işlənilib. Sizi sanitar qovşağıyla tanış edeyim. Bura giriş hissəsi foyesi bu formada. Yer kerami granit, altı isti poldur. Bura mənzilin sanitar qovşağıdır. Ayrı-ayrılıqda yerləşir. Mənzilin digər bir sanitar qovşağıdır. Hörmətli kanal izləyicilərimiz, mənzil haqqında məlumat altta şərhlərimizdə qeyd ediləcək. Kanalımıza abunə olmağı unutmayın. Bugün həm bu qədər.